Bu həftə yalnız bu xəbər yox. Prezident İlham Əliyevin ötən həftə yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransında səsləndirdiyi Zəngəzur dəhlizi məsələsi də geniş müzakirə olundu. Qarabağ müharibəsi həm regionda qüvvələr balansını dəyişdi, həm də yeni reallıqlar yaratdı. Həmin reallıqlardan biri də məhz sözü gedən Zəngəzur dəhlizidir. Zəngəzur hazırda bir hissəsi Ermənistan ərazisində olan qədim Azərbaycan torpağıdır. 1920-ci ildən bəri Azərbaycanla Naxçıvanı bir-birindən ayrı salan bu ərazi indi bizi yenidən birləşdirəcək. Zəngəzur dəhlizi yalnız bizə yox, qardaş Türkiyəyə, dost Rusiya və İrana, eləcə də Ermənistanın özünə böyük iqtisadi səmərə gətirəcək. Bu dəhliz həm də qonşu ölkələrin maraqlarına cavab verir. Amma Ermənistan nədənsə bundan boyun qaçırmaq istəyir. Prezident İlham Əliyev isə növbəti dəfə onlara xəbərdarlıq etdi. Zəngəzur dəhlizinin strateji əhəmiyyəti barədə əməkdaşımız Nərmin Nurəddin qızının süjetində. Onu bəzən Turan, bəzən isə Mehri dəhlizi adlandırırlar. Amma əsl və öz adı Zəngəzur dəhlizidir. Çünki bu dəhliz vaxtilə Azərbaycandan qoparılan tarixi torpağımız olan Zəngəzurdan keçir. Strateji yol, regionda dayanıqlı sülhün təminatı olmaqla bərabər dünyaya açılan nəqliyyat dəhlizidir. Prezident İlham Əliyev keçirdiyi mətbuat konfransında Zəngəzur dəhlizindən danışdı və dəhlizi Avrasiyanın yeni nəqliyyat damarı adlandırdı. Müharibənin nəticələrindən biri də əlbəttə ki, bugün müzakirə mövzusu olan Zəngəzur dəhlizidir və Zəngəzur dəhlizi tarixi nailiyyətdir və üç tərəfli bəyanatda xüsusilə bu məsələnin əks olunması bizim eyni zamanda böyük siyasi qələbəmizdir. Və hal-hazırda Zəngəzur dəhlizinin fəaliyyəti istiqamətində fəal işlər aparılır. Bir çox təkliflər var. Artıq bir çox nəqliyyat kommunikasiya layihələri masa üzərindədir, müzakirə edilir və bu növbəti bizim tarixi uğurumuz olacaqdır. Müharibə bitib, yeni imkanlar və reallıqlar yaranıb. Azərbaycan bölgədə bir çox ölkələri birləşdirən nəqliyyat layihələrinin icrasına da başlayır. Ermənistan da özünü normal apararsa bu prosesdən faydalana bilər. Bunu isə dövlət başçısı İqtisadi Əməkdaşlıq Təşkilatının onlayn zirvə toplantısında səsləndirdi. Bu xüsusda qeyd etmək istərdim ki, Azərbaycanın tarixi ərazisi olan Zəngəzurdan keçəcək və Azərbaycanın əsas hissəsi ilə ölkəmizin ayrılmaz hissəsi Naxçıvan Muxtar Respublikasını və Türkiyəni birləşdirəcək yeni bağlantı dəhlizi regionda nəqliyyat sektorunda yeni imkanlar yaradacaq. Biz İqtisadi Əməkdaşlıq Təşkilatının üzv dövlətlərini Zəngəzur dəhlizindən faydalanmağa dəvət edirik. Türkiyənin analitik mərkəzlərinin proqnozuna görə Zəngəzur dəhlizi enerji və ticarət yollarını kökündən dəyişəcək. Belə ki, 1996-cı ildə imzalanan müqaviləyə görə Türkiyə İrandan aldığı mavi yanacağın hər 1000 kub metri üçün 490 dollar ödəyir. Əgər bu qaz Azərbaycandan tədarük edilərsə, məbləğ 335 dollara düşə bilər. Dəhlizin açılması ilə Azərbaycanın Naxçıvana qaz göndərmək üçün İrana ödədiyi komissiya haqqı da ortadan qalxa bilər. Trans-Xəzər boru kəməri layihəsi yenidən gündəmə gələrsə, Azərbaycan-Gürcüstan-Türkiyə arasındakı mövcud kommunikasiya ilə Türkmən qazı Avropaya çatdırıla bilər. İran və Ermənistan arasındakı boru kəmərlərinin əhəmiyyəti də azalacaq. Türkiyə Orta Asiyadan Çinə qədər uzanan yeni logistik kanala sahib ola bilər. Dəhliz Naxçıvanla quru yol əlaqəsini bərpa etməklə yanaşı, həm də gələcəkdə dəmir yollarının Culfadan keçməklə İrana, o cümlədən Qarsa birləşməsini təmin edəcək. Bununla da Azərbaycan, Türkiyə, İran, eləcə də Ermənistan böyük imkanlar qazanacaq. Ancaq Ermənistan yolun əhəmiyyətini nəzərə alaraq müxtəlif şərtlər və istəklər səsləndirir. Əslində isə anlayır ki, bu onlara hava və su kimi lazımdır. İndi Ermənistan əməkdaşlıqdan boyun qaçırır. İndi Ermənistan Zəngəzur dəhlizinin icrasına əngəl törətmək istəyir. Amma nail ola bilməyəcək. Məcbur edəcək onları, məcbur edəcək. Necə ki, qovmuşuq torpaqlarımızdan bütün istədiyimizə nail olacaq. Ekspertlər hesab edir ki, Rusiya üçün bu dəhlizin açılması daha çox vacibdir. Çünki Ermənistanda yerləşən hərbi bazasına yükləri daha az xərclə daşımaq mümkün olacaq. Rusiya Gürcüstandan keçərək heç bir hərbi daşınmaları həyata keçirə bilmir.
Halbuki onun böyük bir bazası var, hərbi bazaları var Ermənistanda və ora bütün daşınmalar bu vaxta kimi təyyarələr vasitəsilə və bu olduqca bahadır. Azərbaycan, belə deyək, Ermənistanın nazı ilə oynamaq niyyətində deyil, öhdəliklər mövcuddur. Başnazirlərin mavinləri səviyyəsində iki işgüzar görüşlər keçirilib, biri də video konferans vasitəsilə işçi qruplar formalaşıb. Azərbaycanın 2 ilə Mehridən keçməklə Naxçıvana quru yol çəkmək hədəfi var. Bu strateji yol bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələrini blokadadan çıxaracaq. Xüsusilə də Naxçıvana, Türkiyədən, İrandan dəmir yol xətti ilə bura turistlər gələcək. İlkin hesablamalar onu göstərir ki, məhz bu dəhlizin inkişafı, regiona sülhün gəlməsi, Naxçıvanın turizm potensialının inkişafı, işğaldan azad olmuş ərazilərin inkişafı nəticəsində təkcə Azərbaycan turizm gəlirlərini 1 milyarda qədər artıra bilər. Həmçinin iqtisadiyyatın digər sahələrinə də bu ciddi şəkildə təsir göstərə bilər. Yerli istehsalçılar üçün də yeni imkanlar yaranır. Naxçıvan məhsullarını daha rahat şəkildə xarici bazarlara çıxarmaq mümkün olacaq. Yerli bazarlara isə daşınma xərcləri azalacaq. Dəhliz həm də Azərbaycanın qərb hissəsindəki fəaliyyət göstərən iş adamları ilə Naxçıvandakı həmkarlar arasında əlaqələrin, əməkdaşlığın qurulması baxımından vacibdir ki, bu da qısa vaxtda məhsulların nəqlinə imkan verəcək. Həm inşaat materialları və mis, o cümlədən dəmir ehtiyatlarının olduğunu nəzərə alsa, qızıl ehtiyatlarının olduğunu nəzərə alsa, bu istiqamətli istehsal sahələri formalaşacaqken, məhsulların da Türkiyə və daha geniş coğrafiya ixraz edilməsi mümkün deyil. Eyni zamanda kənd sənət məhsulların körfəz ölkələrinə ixrazı mümkündür. Çünki dəhliz həm də şimal-cənub nəqliyyat dəhlizinə inteqrasiya oluna biləcək. Hazırda Ermənistanın dəmir yolları Rusiya tərəfindən idarə olunur və bu ölkə Mehri rayonundan keçən hissə üzrə bütün xərcləri və təhlükəsizliyin təminatını öz üzərinə götürəcək. Amma bütün hallarda əgər qonşun ermənidirsə, ehtiyatı əldən vermək olmaz. Atalar demiş, itlə dost ol, amma çomağı yerə qoyma. Çünki onları bizdən yaxşı heç kəs tanıya bilməz.